Sumqayıt şəhər icra hakimətinin başçısı Zakir Fərəcov növbəti səyyar qəbul görüşünü Sumqayıt şəhər istedad lisesində keçirib. Görüşdə şəhər icra hakimiyyəti başçısının müavinləri, aparatın məsul şəxsləri İqtisadiyyat idarə, müəssəsə, təşkilat, xidmət sahələrinin rəhbərləri iştirak edib. Qəbulda Sumqayıt şəhər icra hakimiyyətinin daşıcısı Zakir Fərəzov bildirib ki, regionların sosial-iqtisadi inkişafına böyük diqqət yetirən dövlət başçısının hər tərəfli qayğısı sayəsində son illərdə şəhərdə əsaslı və kompleks yenidən qurma işləri görülüb. Bu illərdə regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramlarının uğurla icrası nəticəsində ölkənin makroiqtisadi göstəricilərində şəhərimizin xüsusi çəkisi yüksəlib. İstəsəl və əməl müəssəələrinin fəaliyyətinin bərpası və genişləndirilməsi, iqtisadi və sosial mədəni infrastruktur obyektlərinin yenidən qurulması istiqamətində uğurlu nəticələr qazanılıb. Diqqətə çatdırılıb ki, bir neçə il ərzində şəhər sakinlərinin narahat edən problemlərinin böyük əksəriyyəti öz həllini tapıb. Mövcud problemlərin həlli istiqamətində tədbirlər planın uyğun olaraq addımlar atılır. Şəhər rəhbəri ilə görüşən sakinlər Sumqayıtda həyata keçirilən abadlıq quruculuq və yenidən qurma işlərindən razılığını ifadə ediblər. Onların mürcüdü vəziyyətlərinə xüsusi diqqətlə yanaşıldığına görə Prezident İlham Əliyevə öz minnətdarlıqlarını bildirdilər. Görüşdə sakinlər tərəfindən qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub, araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun operativ həlli üçün müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Elvin Qudratov, Şəmsstan Fikrətli, Elbrus İsmayilov, Dünya TV